Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə Xırdalan şəhərinin tam mərkəzində. Qazlı Kupçalı bir binada ayaq çəkilişi görürsünüz. Qonaq otağından başladıq. Belə bir qonaq otağı var. Bura koridorudur. Belə bir gözəl koridoru var. İsti pol yığılıbdır koridor. Burada sanitar qovşağıdır. Belə bir koridoru var. Qonaq otağı. İki otağa düzəlmə bir mənzildir. Bunun sahəsi 59 kvadratdır. Burada belə bir balkon hissəsi var. Balkonu var. Bağışlayın, bura mətbəx olubdur. Mətbəx hissəsidir. Buradan balkona çıxışdır. Belə bir balkonu var. Burada isə belə bir yataq otağı var. Bu yataq otağından da balkona çıxışı var. Kupçalı ümumi sahəsi 59 kvadratdır. Hündür mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Bu evin qiyməti 94 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.